Bismillahirrahmanirrahim. Mən buradan cənab prezident İlham Əliyevə müraciət eləmək istəyirəm. Siz çıxışlarınızın hər bir yerində söz azadlığı barəsində fikir söyləyirsiniz. Yəni deyirsiniz ki, Azərbaycanda söz azadlığı var, fikir azadlığı var, sərbəst toplaşma azadlığı var. Bu günlərim görünür ki, azad söz deməkdən ötəri ya ölkəni tərk eləyəsən, ya da səsin hər hansı bir başqa ölkədən gəlsin. Öz vətənində sözün düzünün haqqı deyənin aşağısı cibindən 12 qram heroin çıxır. Yəni, mən bir dənə azad söz deməkdən ötəri 100% əminəm ki, artıq mənim 12 qram heroinim var. Bütün azad söz deyənlər hamısı məlum məsələdir ki, narkomandır. Yəni, o ölkədə, Azərbaycan ölkəsində azad söz deyən ağıllı baş yoxdur. Kim ki azad söz deyir, kim ki azad fikir söyləyir, onlar hamısı narkomandılar. Çünki hər azad fikrin müqabilində onlardan qram-qram heroinlər aşkarlanır. Narkotik aşkarlanır. Bu da məlum məsələdir ki, yəqin narkotikdən istifadə eləyərək danışır. Əgər onu istifadə eləməsə, məlum məsələdir ki, o sözləri də işlətməz.